O mənə cavab verdi ki, yox. Amma kişi kimi söz vermişdi ki, prezidentə bunu çatdıracaq. Gelin ben meselelerin hepsini halledememiş. Ona diyebilirim. Sözünün cevabı böyle çıktı. Aha. Demeli siz oturun evde, kılçanızı açın kılçanızın üstüne. Hükümet de versin, yiyin, oturun. He. Yerde verilecek. Ama elekten geçirilecek. Götürürsünüz. Siz razıyım. Her biri beş ayda bir olsa, sonraki illerde yani iş tapın, iş deyin. Adın tapın. Harun abi, derin tapın. Geri hanım size izah eledi. Demeli el Ehmedimin sözünden belə çıxdı ki, araşdırmalar gedir, Maliyyə Naziri də razılıq verib, Məşğulluq Mərkəzi də razılıq verib. İndi büdcə yoxdur ki, bizim pulumuzu verək. Kübra xanım da büdcənin yeri, Ceyran xanım da büdcənin yeri yaxşı-yaxşı izah elədilər. İndi sakin. Sakin. Vəsait harada qapı? Dedik, səni Müslümovun ayağından tutur. Sirkəli, niyə qoysan sərhəddən çıxın qaçdın? Xaləddin məlim niyə qaçdın sərhəddən? Onun ayağından tutur Sirkəli. Kim ilətliyarımı verir? Ben size göstereyim mesajı. Nefer olur. Yerine şurada kaçırlar. Nefer olur. Dedi sen kendisi bu ayağına. Bu hafta sizin şu an başına mı? Ayda gönderiyor mu sana? Ne diyelim? Ayda gönderiyor mu?